Hər kəsə salam, kanalıma xoş gəldiniz. Necəsiz, qızlar? İnanıram ki, sizlər üçün, sizlərə video paylaşmaq üçün, video çəkmək üçün o qədər darıxmışam ki, ürəyim partlayır. Qısa bir müddətdə az qalıb, qısa bir müddətdə inşallah görüşəcəyik. Hər daydım və bişimlə nə inirdim, vaxtımız necə keçdi, hamsını-hamsını ətraflı bir şəkildə bölüşəcəm sizlərlə. Mamamla artıq burada hazırlanırıq. Bilirsiniz, bundan qabaq paylaşmışdım video daım qızının dan, daha doğrusu, evindən sizlərə çəkiliş edirəm qızlar. Toy oldu bir gündən sonra artıq biz 3 günlüyə getdik. Hamımız, qohumlar, bibilər, xalalar, əmi qızları, bibi qızları bütün nəsillikcə 3 günlüyə getdik. Bəzi regionlarda həftə olur, bəzilərində 3 günlüyə olur. Biz 3 günlüyə gedirik də, həftəlik yoxdur bizdə. Demə, qəşəng dayım qızının super evi var qızlar. Allah bütün istəyən hər bir kəsə qismət eləsin ürəyim arzumu öpürəm buradan belə necə deyim ürəyimdə bütün nə duyğular var onsuz da hamısını özünə demişəm Allah bu evə tez, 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 tez lap tez bir zamanda körpə səsinin gəlməyinə nəsib etsin. Cihizlər, keyfiyyət super. Siz də gözəl təbriklərinizi yazın, çünki özü də baxacaq, ürəyi açılsın. Pis, qəlb qırıcı yorumlarınızı özünüzə saxlayın, zəhmət olmasa, çünki gözəl qında gözəl yorumlar yazmaq lazımdır. Hər bir şeyə bayıldıq qızlar, hamısı super keyfiyyətli. Oğlanın evində çox sevdik, onlar qızı çox sevdi, biz onları çox sevdik. Çox gözəldir qın keçdi. Toydan çox mən içqinliyə, daha çox da, toyda, toyda da çox əyləndim, amma içqinli tam bir başqa oldu. E, qonaqlar çox idi, ona görə bir az ordan, bir az burdan çəkməli oldum. Amma ab, sonra oturdum videoya baxanda gördüm ki, qəşəng çəkmişəm. Davuşa bu işin professionalı olmuşam da. Allah bütün qızlarımıza gözəl gün nəsib eləsin. Gözəl cəhiz aparsın hər kəs, gözəl evə getsinlər. İndi də həyat bacını da çəkəcəm. Maşallah, ev çox qəşəng, geniş idi. Bir də hələ digər otaqlar var. Onlar remont olunmayıb. İnşallah onlar da olunacaq. Bu gəlin otağıdır. Böyük bir məhəllənin içərisində. Demək, e, dayım qızı həm məhəllənin içində qaynanası ilə, həm elçisi ilə qalacaq, amma evlər ayrı-ayrıdır. Qəşəng cəhizlər bayıldıq, super idi. Çox qəşəng idi. Yedik, içdik, əyləndik. Hamımız bir yerdə, qadınlıq, qızdıq, oynadıq. Səhərə çıxdıq, gəldik evimizə. Mən danışım, siz də baxın, kanalımda bilirəm ki, ev arzusunda olan xanımlar çoxdur. Allah hər birinizə bu gözəl gündən nəsib eləsin. Bütün subaylar üçün olsun. Bütün qızlar gözəl evlərə gəlin köçsünlər, gözəl cihizlər aparsınlar, mehriban olsunlar, daim bir-birlərini başa düşsünlər. Düşünürəm ki, hər bir insanın mutlu olmaq, xoşbəxt olmaq haqqıdır. Ona görə də Allah bütün gözəllikləri hər kəsə nəsib etsin, heç kim bir-birindən geri qalmasın. Biz gələənə qədər artıq ə, demək Onpağamkasının oğlan evində qəşəng süfrə qurmuşdular. Qızlar oğlan evi Bakılıdır, biz Laçınlıyıq, bilirsiz. İnanın, dolma o qədər xoşuma gəldi ki, indi dedim arzusdan resepti öyrənərəm. Çox qəşəng Bakı dolması bişirmişdilər. Mən ilk dəfə Bakı, yəni ilk dəfə Bakı dolmasını Bakılılardan ilk dəfə idi yeyirdim. Çox bəyəndim. Bilmirəm nə qatmışdılar, nəyinəmişdilər, çox dadlı idi. Biz də qəşəng aş bişirdik, bibim gəl. Aş bişirdilər, gətirdilər, qəşəng yedik, içdik. Çox super bir gün oldu. Bütün ə, Allah 3 günlük, həftəlik mi deyim, 3 günlük mü deyim, artıq regiondan regiona bütün qızlara nəsib eləsin inşallah. Ailə köçsünlər, qohum əqrəbalar gedib görsün. Allah hər birimizin qəlbinə, ürəyinə görə versin. Həyat cənnət idi. Bol bol hava aldım, bilirsiniz, mənə də təmiz hava lazımdır. O tərəfdə e, demək cücələr falan var idi. Qızlar, baş o qədər qarışıq idi ki, inanırsınız? Ona görə də bir az ordan çəkdim, biraz burdan çəkdim. Amma çəkmişəm ha, qəşəng çəkmişəm. Belə düşünmürdüm. Elə bildim çəkdiklərim idi, yarı-yarım çıxdı. Amma yetərincə çəkmişəm. Allah hər kəsə gözəl gün nəsib eləsin. Hər kəsin evi eşiği olsun, hər kəsin körpəsi olsun. Keç tez, tez bir zamanda da Allah ə, yəni uzatmadan dayım qızının qucağına da bir körpə versin. İnşallah ailələri tamamlansın. Amin siz də gözəl gözəl dualar yazın. İndidən dualar yazan hər bir kəsə də öz təşəkkürümü bildirirəm. Dayım qızının toyundan qabaq, dayım qızının toyu 24-ü oldu. 19-u da mənim yoldaşımın dayı oğlu uşaqlarına sünnət eliyirdi, qızlar. Orda da çox super gün keçirdim. Amma bala toylardayıq bu aralar. Ta ki toy olsun həmişə. Demək bu qırmızı bantikli bu demək yadımdan Padnonsta olan Paxtlavanı maman bişirdirdi, qızlar. Əslində özü bişirəcəkdi. Prosta çox yorğun idi. Ona görə bişirdirdi. Daha sonra mən mütaqi bişirdim, apardım. O görəcəyiniz minik ekleri bişirdim, apardım. Bir də ə, bu Paşabahçenin tort qabını aldım. Çünki əslində yoldaşım dedi pul verə. Prosta dedim, pul versək pul bilmirsən də xərclənir gedir. Dedim elə bir şey alım ki, evində daima istifadə eləsin. Siz mənim vloglarıma daimi izləyən xanımlar bilir ki, mənim bu tort qabım İçi daima dolu olur və o niyyətlə tutub aldım. Arzuya da o niyyətlə aldım ki, arzunun da bu tort qabısı inşallah daima içi dolu olar və hər zaman məni xatırlayar. Belə. Paylarımızı da belə dedim. Sonra çaylarımızı süzdük, içdik, çaylarımızı içəndən sonra gəşə oynadıq çıxı, çıxı, çıxı. Sonra da oyunca çıxdı. Sonradan qarpız yemiş yedik, gəldik evimizə. Belə qızlar, artıq videomun sonuna gəlirəm. İnşallah bu videodan sonra bir az işlərimiz var, öz ailəvi işlərimiz. Hər şey qaydasında düşsün, hər şey. Yəni çöl bayır getməyə gəlmək də, belə işlər, həkim falan, hamısını yerinə qoyandan sonra gerişinizə gələcəm. İnanın ki, sizlə sizə video çəkməkdən ötürü də necə darıxmışam, bir Allah bilir. Burda sağ olaşım, özünüzə yaxşı baxın. Öpürəm sizi hələlik.